Azaldan Cahangir Əsgərovun çıxarılmağının Azalın idarə etməsinə ciddi bir təsir eləyəcəyini gözləmirəm. Heç Azaldakı o fantastik qiymətlərin aşağı düşəcəyini də gözləmirəm. Deməli, Cahangir Əsgərovun rəhbərliyi etdiyi Azal, Rövnəq Abdullayevin rəhbərliyi elədiyi Sokar, Cavid Qurbanovun rəhbərliyi elədiyi Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti və bu qəbildən olan dövlət şirkətləri Azərbaycandakı bu korrupsiya piramidasının əsas sütunları idi. Məhz o offşorlara daşınan o 10 milyardlarla dolların əhəmiyyətli bir hissəsi dövlət şirkətləri vasitəsilə talan edilir. Böyük bir hissəsi. Təbii ki, birbaşa büdcə vəsaitlərinin talan edilməsi də var, başqa mənbələr də var, amma böyük bir hissəsi də dövlət şirkətlərinin talan edilməsi nəticəsində həmin o 10 milyardlarla Azərbaycanın sərvətləri talan edilir. İndi belə təəssürat yaranmış ki, həmin o dövlət şirkətlərinin rəhbərləri dəyişdirilir. Sanki, deməli, Azərbaycanda belə bir söz işlədirlər, zibili xalçanın altına süpürmək. Yəni, üzdə təmizlik. İndi sanki o köhnə, nəhəng korrupsiyanı örtbasdır eləmək istəyirlər. O səhifəni qapatmaq istəyirlər ki, həmin o 10 milyardlarla oğurluqları tapıb aşkarlamaq çətin olsun. Mən bunun özünə də əslində o post-Putin dövrünə hazırlıq kimi qiymət verərdim. Azərbaycan hakimiyyəti o nəhəng korrupsiya səhifələrini sanki üstünü örtmək istəyir. O səhifələri qapatmaq istəyir. Deməli, cəzalandırmadan, araşdırmadan, təbii ki, öz-özünü araşdırmayacaq ki, amma o səhifələri qapadıb, deməli, həmin o böyük korrupsiyonerlərin yerinə demək ki, nomenklatura nümayəndələrini, indi hal-hazırda Bravo'dan, Paşa Holding'dən gələn gənc kadrlara, hansılar ki, deməli, onların əksəriyyəti artıq böyük oligarx olmayacaq, onlar konvertə qani olacaqlar, onlar yüksək maaşa və minimal imkanlara qani olacaqlar, əvvəlki kimi oligarx olmayacaqlar və rejimə çox da baha başa gəlməyəcəklər, bu adamlarla əvəz edirlər və burada hökumət bir neçə qazan düşürür. Deməli, bir tərəfdən həmin o köhnə korrupsiyaları dediyim kimi təmizləmək istəyirlər, o səhifələri qapatmaq istəyirlər, örtbasdır eləmək istəyirlər, yaxşı örtbasdır eləmək istəyirlər, deməli, həmin o köhnə korrupsiya əməllərini. İkinci tərəfdən isə o bahalı, özü də çox, belə deyək, baha başa gələn büdcəyə də, hakim ailəyə də, böyük o oliqarxları, korrupsiyonerləri aza qani olan həmin o dırnaqarası islahatçı, amma yenə də həmin o saxtakarlıq yolunu və korrupsiya yolunu davam elətdirən və zahirən yaxşı təhsilli, amma bir daha deyirəm ki, amma Azərbaycandakı bu rejimin bütün qaydalarını qəbul edən gənc adamlarla əvəz edirlər. Deməli, daha bahalı korrupsiyonerləri və oliqarxları biraz ucuza başa gələn CEO-larla əvəz edirlər. Deməli, o qərbdəki texnologiyanı götürürlər. Bunların da kreativliyi bura qədərdir ki, Qərbdə ki, o böyük şirkətlərdə CEO institutları var, baş direktor, icraçı direktor mənasında. Deməli, indi Azərbaycan hakimiyyəti də o metodu götürür ki, bu ucuz başa gəlir. Onlar əvvəlki oliqarxlar qədər, o milyarder oliqarxlar qədər bahalıya başa gəlmir və ona görə də ikinci maraqlarda bundan ibarətdir ki, özü üçün də böyük miqdarda pul oğurlayan, iri miqyaslı, deməli, Qərmət Zahidin yaxşı ifadəsi var, o iri buynuzlu oliqarxları çıxardıb, daha ucuza başa gələn həmin o nomenklatura nümayəndələrini, dırnaqarası islahatçı nazirləri, komitə sədrlərini yerləşdirirlər. Deməli, burada iki məqsəd var, iki maraq var. Amma bütöv rüşdən ölkədəki korrupsiya sistemi, dövlət əmlakının talan edilməsi sistemi bu dəyişikliklərdən zərər görmür və çox təəssüf ki, ölkədəki sosial vəziyyət də xeyir görmür. Yəni, nə sokardakı dəyişikliklərdən sonra Sokarın qazandığı neft pulları gəlib xalqa çatası olmadı. Nə Azalda, Azərbaycan dəmir yollarında və başqa dövlət şirkətlərində kadr dəyişiklikləri də ölkə əhalisinin vəziyyətini yaxşılaşdırmayacaq. Çox təəssüf ki, bunların hamısı rejimin həm də əvvəldə vurğulamışdım, o post-Putin dövrünə hazırlığıdır ki, maksimum o iri miqyaslı talanlar, oğurluqlar olan dövrü biraz arxada saxlasınlar. İndi onların hamısına o dövlət şirkətlərini idarə edənlərə tapşırırlar ki, xaricdən audit də gətirin. Elə olsun ki, formal olaraq bu son toplantıların hamısı, deməli, son idarə etmələr hamısı
qayda qanunla olsun, o keçmiş keçmişdə qaldı. Onları biz bağlayacağıq, artıq onlar veriləcək ya arxivə, ya məhv ediləcək o sənədlər və çalışacaqlar ki, o keçmişin iri miqyaslı korrupsiyası örtbasdır edilsin. Güya indi artıq korrupsiyanın miqyası azalmış olacaq. Niyə görə? Həm də ona görə ki, açığın burada bilirsiniz, artıq hakim ailə öz biznesini xeyli dərəcədə legallaşdırıb. Demək, Paşa Holding'in təkcə Azərbaycandakı aktivlərinin qiyməti 16-17 milyardı ötüb. Yəni, dollara çevirəndə 10 milyard dolları ötüb təkcə Azərbaycandakı aktivlərin qiyməti. Yəni, legal olaraq artıq nəyə əl qoymaq mümkündürsə, əl qoyulub. Qaldı ki, bu sualın o hissəsi də var ki, burada Bravo'dan gətirilib kadr, başqa haradan gətiriləcək ki? Deməli, ölkədə artıq bir neçə ildir ki, kadrlar əsasən Paşa Holding'dən və onun o daxil olan o şirkətlər, hakim ailəyə yaxın olan şirkətlərdən, o cümlədən Bravo'dan, deməli, Paşa Bankdan, Kapital Bankdan və bu qəbildən olan, hakim ailəyə məxsus olan özəl şirkətlərdən əsasən gətirilmiş kadrlar, çünki orada artıq insanları o yeni qaydalara, hakim ailənin tələblərinə alışdırırlar, öyrəşdirirlər. Ondan sonra onlar bir-iki sınavdan da keçir və artıq tam loyallıqlarına əmin olduqdan sonra, həm də müəyyən mənada idarə etmə qabiliyyətlərini də az çox görəndən sonra, deməli, ondan istifadə olunur. Və faktiki, ölkədə, deməli, Yeni Azərbaycan Partiyası, İqtidar Partiyası deyil, Yeni Azərbaycan Partiyası, əslində İqtidar Partiyası kadr mərkəzi olmalıdır da, bütün dünyada belədir. Deməli, kadrlar bir qayda olaraq İqtidar Partiyasından irəli çəkilir. Amma Azərbaycanda Yeni Azərbaycan Partiyası formal olaraq iqtidar partiyası elan olunsa da iqtidar partiyası deyil. Onun funksiyasını kim yerinə yetirir? Paşa Holding yerinə yetirir. Deməli, Paşa Holding Azərbaycanın siyasi hakimiyyəti üçün də kadrlar yetişdirir və bu holding həm də bunu hesab eləmək olar ki, bu dövlət idarə etməsi üçün haradasa kadr yetişdirən bir İstirişxana kimi fəaliyyət göstərir. Orada yetişdirirlər, oradan köçürürlər deməli müxtəlif dövlət idarələrinə və beləliklə ölkədəki həm iqtisadi, həm siyasi hakimiyyət bir əldə cəmləşir.